yaşlar bildiğiniz kadar Azərbaycan Yaşlılar Birliği Lənkəran bölməsinin yaranmasının 45 illik yubileyi ərəfəsindəyik. Bu şanlı tarixi qeyd etmək üçün Azərbaycan Yaşlılar Birliğinin Artaban klubundakı tədbirə yollanırıq. Tamaşaçılar, biz hal-hazırda Lənkəran Dəmir Yolu vağzalındayız. Burada xüsusi sifariş edilmiş avtobusla biz Bakı şəhərinə yola düşəcəyik. Bakı şəhərində Azərbaycan Yaşlılar Birliyinin Lənkəran bölməsinin 45 illik il dönümü Natavan klubunda xüsusi qeyd olunacaq. Bir qrup yazıcı, şair toplanıb Lənkəranı həmin məclisdə təmsil edəcək. Daha doğrusu o məclis bütün Lənkəran yazarlarına aid olacaq. Lənkəran yazarları arasında çoxlu ünlü yazarlar çıxıb, onların adını qeyd etməmək doğru olmaz. Mən fürsətə istifadə edib onların bir çoxunun ruhuna rəhmət oxutmaq istəyirəm. Mərhum Vaqif Hüseynov, mərhum Məmməd Hüseyn Əliyev, mərhum İltifat Salih, Şəkər Aslan, Firudin Ağayev, yəni bu sıranı çox uzun, Manaf Manafov, bu sahanı çox uzatmaq olar. Onların arasında eyni zamanda görkəmli yazıcımız Yaşar Rızayevin adını qeyd etmək istəyirəm. Biz təbii ki, həmin böyük şəxsiyyətləri, böyük yazarları bu gün Bakıda təmsil edəcəyik. Amma nə qədər təmsil edəcəyik, ləyaqətlə təmsil edə biləcəyik. Bu inşallah Allahın köməkliyi ilə bizim şansımıza bağlıdır. Hər halda biz özümüzə yaxşı yol arzulayırıq. Arzu edirik ki, Bakıda Azərbaycan yazarları, onların tərkib hissəsi olan Lənkəran yazarlarını necə həmişə yüksək səviyyəli qəbul ediblər, yüksək səviyyədə tanıyıblar və eləcə də bu məclisimiz, bu tədbirimiz yüksək səviyyədə keçəcək inşallah. Avtobusumuz hazır, biz hazır. Necə deyirlər, yolcu yolda gələk. Getdik. Azərbaycanın hər yeri, hər yanı gözəldir. Bunu daha çox ölkəmizi səfərə çıxarkən hiss edirsən. Ölkəmizin dilbər göyşəsi Lənkərandan yenicə ayrılmışdır ki, Masallı rayonunun gözəllikləri avtobusumuzun pəncərəsindən geriyə qaçmağa başladı. Sonra qədim tarixə malik Hasıllı rayonuna daxil oluruq. Bu rayon sonralar Astarxan Bazar, daha sonra isə Cəllabad adlanmışdır. Yazarlarımızın keyfi kökdür. Azərbaycan Yazıçılar Birliyi Lənkəran bölməsinin yaradılmasının 45 illik yubileyini ölkə paytaxtında qeyd etmək onlara nəsib olur. We'll be right back.
müasir magistral yolda keçən hər kəs bu gözəllikləri görür və Azərbaycanın necə füsunkar gözəlliklərə malik olduğuna bir daha əmin olur. Qarşıda bizi gözəllər gözəli paytaxtımız Bakı gözləyir, qədim Baqa şəhəri. Bakı hər cür bəzəyi, hər cür dəbi, keçmişi, gələcəyi, şərqlə qərb mədəniyyətini özündə birləşdirə bilən, özündə ehtiva edə bilən qeyri-adi bir yaşayış mərkəzidir, qeyri-adi bir şəhərdir. Xoş bizim halımıza Bakımız var. Bakı həm də bizim gənclik və tələbəlik şəhərimizdir. Azərbaycan Yazıçılar Birliyi Bakının tən ortasında Sabail rayonu Xəqani küçəsi 53 ünvanında yerləşir. Bu bina kimləri görməyib? Mehdi Hüseyni, Səməd Vurğunu, Mirzə İbrahimovu, Süleyman Rüstəmi, Süleyman Rəhimovu, İbran Qasımovu, İsmail Şıxlını, Rəsul Rızanı, Xəlil Rızanı, Fikrət Qocanı, Nəbi Xəzrini, Cabir Novruzu, Bəxtiyar Vahabzədəni, Nigar Rəfibəylini, Söhrab Tahiri, İlyas Əfəndiyevi sayralı qurtarmaz. Son 100 ilin ən görkəmli şairləri və yazıçıları. İndi isə Azərbaycan Yazıçılar Birliyinin məsuliyyətli və ədəbiyyatımız adına ağır yükünü xalq yazıçıları Anar, Çingiz Abdullayev, Sabir Rüstəmxanlı, Ramiz Rövşən, Kamal Abdullah, Vahid Əziz, Elçin Əfəndiyev kimi görkəmli şəxsiyyətlər daşıyır. Yazıçılar İttifaqı 1934-cü ildə yaranıb və İttifaqın ilk sədri Məmməd Kazım Ələkbərli olub. Sonrakı dövrlərdə 3 dəfə Süleyman Rəhimov, 2 dəfə Səməd Vurğun, 3 dəfə Mirzə İbrahimov, eləcə də Rəsul Rıza, İmran Qasımov, İsmail Şıxlı birliyin sədrləri olmuşdur. 1987-ci ildən indiyə dək Azərbaycan Yazıçılar Birliyinin sədri xalq yazıçısı Anardır. Yazıçılar Birliyinin baş binasında təkcə birliyin sədri, müavini, katiblər və şöbələr deyil, 7 jurnal redaksiyaları yerləşir. Azərbaycan Yazıçılar Birliyinin 1500 üzvü 15 bölməsi fəaliyyət göstərir. Lənkəran bölməsi bəlkə də ən fəal, ən məhsuldar bölmələrdən biridir. Biz gəlmişik bu qədim və məşhur binaya. Lənkəran bölməsinin yaradılmasının 45 illiyini bu binada, onun Natəvan klubunda keçirtməyə. Lənkəran bölməsini birinci şəxs olaraq yazıçı publisist bölmənin sədri Qafar Cəfərli təmsil edəcək. Biz həmişə böyük şairlərimizi yubileylərinə toplaşırız. Ama bugün bir fərqli yubileydir. Bugün Azərbaycan Yazıçılar Birliyinin regional bölmələri arasında ən aktiv bölmələrdən olan Lənkəran bölməsinin yubileylə toplaşmışıq. 45 il az vaxt deyil. Yarım əsrə bir addım qaldı. Və bu yarım əsrin müddət ərzində Lənkəran bölməsi öz spesifik yaradıcılıq istiqamətinə görə Azərbaycan ədəbiyyatına bəxş elədiyi maraqlı simalara görə həm nəsildə, həm poeziyada həmişə çox önəmli yer tutub. Mən düşünürəm, doğrudan da dəyər ki, yubileyini xüsusi yüksək səviyyədə Azərbaycanın ədəbiyyat ocağında qeyd edək. Ürək sözlərimiz çox olacaq, tərkib boyu danışacağıq. Məhzərin ilk sözü, masaq qalımız böyüyümüz, yaşlılar bir hissədir. Anlar məndədir. Buyurun, görürsünüz. Əziz, gülüşdən əşvarlı xanımlar, canıqlar. Biraz şar günün Natıvan kurumda sizin hamızı salamlayıram. Və gözəl yübləyiniz münasibəti ilə dünləkdarına gələn dostlarımızı həmkarlarınızı təbrik edirəm. Yübər artıq dedi, Yazıçılar Birliyinin Lənkəran filialı bizim ən qədim və ən məhsuldar filiallarımızdan biridir. O filialda bizim bir çox görkəmli yazıçılarımız, şairlərimiz, bir kişi fəal ədəbi fəaliyyətlə məhsul var.
Yunan vakıflar vesaire, yani o bir bazı bizim filiallara ibret olacak bir şekilde faaliyetlerini devam ettirirler. Ve biz bu jübileyimizi, bu güzel jübileyimizi alamaklar günlerde geliştirdik. Halkımızın büyük defayı 44 günlük ve 23 saatlik final nedeniyle toplamamızı tamam adal olunması ve halkımıza karşı cinayetler terapmış canlıların ortaya kandalları, kandallarının getirilmesi. Bunlar bizim doğrudan da büyük kararlarımızı. Ve bu kararda Taran bölgesinde, Can bölgesinde yetişen insanlar, halkımızın bir hissesi de çok büyük olur, çok büyük emeği olur, çok büyük emeği olur. Ben Taran'dan çok dostlarım var, oradan çok zorundadır ve çok zorundadır. Bir kısmı zorundadır. Bir kısmı da ben büyük hem keder hem Taran hissiyle hatırlıyorum. O da Şeker Aslan'dı, Fatsalet'ti. Biz Fatsalet'in ben yazdım çünkü Şeker Aslan hakkında kamil yazısı var. Ona göre Renkaran ve Renkaran bölmesinin yazıcıları bize çok aziz doğma insanlar. Sizin yüreğiniz münasebetini bir de tebrik ederim. Size uğurlar özleyin. Sağ olun. Çok sağ olun. Bir iki çıkış nezarda kurulup esas sonra mükafatlandırmamız olacak. Beyanına mənzə qeyd edirik, oradan da Lənkəran bölməsi. Biz uşaq olanda belə mətniyədə bir mətbuatı olduyanda Lənkəranın bölməsinin bir kənar bölmə kimi hiss eləmişdir. Ədəbi prosesin içində bütün hadisələrdə iştirak edən, öz yaradıcılığı ilə daimi olaraq, yəni ədəbi prosesin bir növ ortasında olan bir yaradıcı qurum kimi gəlirdi. Çünki oradan da gözəl sənət əsərlərinin bir meydana qoyulur. Lənkəran bölməsi proses, ədəbi prosesin kənar qalmayıb. Və bu prosesin müəyyən qədər tarix hissəsində işıq salmaq üçün Lənkəran bölməsinin hazırki sədri Qafar Məhərif, Qafar Cəfərli kiçik bir belə məlumat məruzəsi hazırlayıb istəyir. Onu qısa şəkildə ona da diqqətə çatdırsın, sonra Vazif Məhərifə söz verəcək inşallah. Hürmətli Əlan Məhərif, dəyərli qonaqlar və qədərlər. Azərbaycan xalqı Ali Başkomandan Möhtərəm Prezidentimiz İlham Əliyev Əhvəli ilə Mücəddər Ordumuzun canışımız gələrəsinin sevincini yaşadığı bu günlərdə Azərbaycan Yaşlılar Birliyinin Lənkəran bölməsinin yaranmasının 45 illik yubiley tədbirində hər birinizi görməkdən və salamlamaqdan məmnunam. Lənkəran şəhəri ta orta əsrlərdən bu yana həmişə bölgənin mədəniyyət mərkəzi olub. Təsadüfi deyildir ki, orada elmin müxtəlif sahələrində çalışan görkəmli alimlər, ədəbiyyat adamları ciddi elmi və ədəbi fəaliyyətlə məşğul olurlar. Mənbələrdən məlum olur ki, hələ 11-12-ci əsrlərdə Lənkəranda məktəb və mədrəsələr Sufi ucarların həkələri fəaliyyət göstərir. Məzarların müqəddəs ziyarətgaha çevrilən Şeyx Cəmaləddin və onun şagirdi, bütün şəhərdə məşhur olan Şeyx Zahid Gilaninin Sufi məktəbləri buranın güclü elm mərkəzi olduğundan xəbər verir. Azərbaycanın müxtəlif şəhərlərindən elm öyrənmək üçün buraya gələnlərin arasında Şah İsmail Xətainin ulu babası Şeyx Səfiyyəddin olur. Onlar təkcə təriqət başçıları olub, eyni zamanda bədi yaradıcılıqla məşğul olmaqla öz ifadə fikirlərini şeirlə xalqa çatdırırlar. Əsərlərinin çox kiçik bir hissəsi bizə çatan bu böyük şəxsiyyətlərin və onlardan bəhrələnən şəxslərin yaradıcılığı Cənub bölgəsində ilkin ədəbi nümunələr sayıla bilər. 19-cu əsrdə Azərbaycanın Cənub hissəsinin Rusiya birləşdirilməsi nəticəsində bölgənin mədəni həyatında yeni bir hava yarandı. 1850-ci ildə Lənkəranda Fövsül Kisaha, yəni Gözəl Danışanlar Məclisi adlı ədəbi məclis fəaliyyətə başladı. Məclis 20-ci əsrin əvvəllərinə qədər davam edərək yeni maarifpərvər ziyalıların yetişməsində müstəsna rol oynadı. Yaranan yeni maarifpərvər nəsil Sovet hakimiyyətinin ilk illərində böyük mədəni quruculuq işləri görməklə mədəniyyətin müxtəlif sahələrini inkişaf etdirdilər. Mirzə Avalı Əliyev, Teymur bəy Bayramalı Bəyov, İbrahim Xəlil İsazadə, İskəndər Sənəcadə, Gülcüqar Əhmədzadə, Mürəttər Nəsirli, Teymur Şahbəyliyə, Mirzə İsa Nəsirzadə, Böyüyələ Tarışqan Anlaşqaları bölgədə maarifi inkişaf etdirməklə yanaşı, ədəbiyyatın inkişafında da böyük rol oynayırlar. Bu müəlliflər Şərqi Rus Molla Nəsrəddin və başqa mətbuat orqanları ilə ələqə saxlayıb yazılarını çatdırırlar. Rayonda yeni yaradılan Xalq Teatrı üçün piyeslər yazılmağa başlanıldı. 1928-ci ildə yerli müəlliflərdən Teymur Şahbəyevin Altı Vəfat və Həqiqi Röyə adlı bir pərdəli, Mirzə İsaq Mövsudadan isə Cəmşidabad adlı beş pərdəli piyesləri Xalq Teatrında tamaşaya qoyuldu.
30-cu illərdə Lənkəranda Sosialist Sultan Dikası adlı yerli mətbuat orqanının yaranması və Dövlət Dram Teatrının fəaliyyətə başlaması bu mədəni inkişafı daha da sürətləndirdi. İkinci Dünya Savaşının başlanması ilə Dövlət Dram Teatrı öz fəaliyyətini dayandırsa da Xalq Teatrı tamaşalar qoymaqda davam edir. 60-cı illərdə bütün Respublikada olduğu kimi Lənkəranın ədəbi mühitində də yeni bir canlanma özünü göstərdi. Yazanlar Lənkəran Qəzetinin redaksiyasında və Mərkəzi Kitabxanasında ədəbi məclislərini davam etdirməyə başladılar. Məclisə Şəkər Aslan, Yaşar Rızayev, Mir Hafiz Bahadır, Mir Haşim Talışlı növbə ilə rəhbərlik edirdilər. Sonradan imzalara ölkə ədəbi mühitində qəbul olunan Firuzin Ağayev, Cəmal Yusif Sarra, Vaqif Hüseynov, Ənisə Nicar, Şeyhara Qəniyev, Şəmbalan Mirələmov, İltifat Salih, Xeyrullah Mehdi, Məmməd Hüseyin Əliyev, Həbib Səfərov, Manafovun başqaları məhz bu məclisdə yetişirdilər. Bölgədə yaranan qaynar ədəbi mühitin nəticəsi olaraq 1878-ci ilin sentyabr ayının son günlərində Lənkəran, Azərbaycan Yazıçılar İttifaqının Lənkəran Zona Şöbəsi fəaliyyətə başladı. Yazıçı Məmməd Hüseyin Əliyev şöbənin məsul katibi təyin edildi. Zona şöbəsi 8 rayonu, Lənkəran, Astara, Lerik, Yardımlı, Masallı, Cəlləbad, Biləsuvar, Neftçala rayonlarını əhatə edirdi. Məmməd Hüseyin Əliyevin gəldiyi fəaliyyət sayəsində tezliklə bu rayonların ədəbi qüvvələri bir araya toplandı. Şöbənin ədəbi məclisi yaradıldı. Cəlləbaddan Abbasağa Azərtürk, Malik Rızayev, Masalladan Xan Ali Toruş, Noğuz Xoşbəxt, Astaradan Noğuz İbadoğlu, Agil Yağul, Lerikdən Nəzir Şaban, Hacı Məhməd Quluzada, Yardımdan Sahib Əliyev, Neftçaladan Sultan Abbas, Sabir Pərviz, Müzəffər Məzahir, Lənkərandan Vaqif Hüseynov, Həzi Əliyev, Yaşar Rızayev, Qudaqulu Caniyev, Malik Şərif, Hüccətullah Məmmədov, Miraşım Talışlı, Ziyafət Əkbərov, Gənclərdən Aramir Cavad, Balayar Sadiq və başqaları bu ədəbi məclislərdə faaliyyət edirdilər. Qonşu dəyanlarda tez-tez keçirilən ədəbi məclislər böyük maraq doğururdu. Lənkəranda texnikum tələbələri, Astara və Lerik rayonu zəhmət adamları ilə Neftçaladan Muğan Aqsaqqalı ilə Mövdə Əbilovda keçirilən görüşlər böyük maraqla qarşılandı. Bəxtiyar Vahabzadə, Xəlil Rıza Ulutur, Hüseyin Abbasadə, Vaqif Hüseynov, Şəkər Aslan, Hidayət, Miraşın Talaşının yübrey tədbirləri, Rus şairləri Yevgen Yevtişen və Nikolay Pikmovla keçirilən görüşlər Lənkəran ziyalılarının yaddaşında bu gün də gözəl bir xatirə kimi yaşayır. 1973-cü ildə Lənkəran Dövlət Dram Teatrının yenidən yaradılması yerli yazarları dram əsərləri yazmağa da uğurlandırdı. Məmməd Hüseyin Əliyevin, Şəkər Aslanın, Vaqif Hüseynovun, Baba Rızayevin, Amicavadın qələmə aldıqları dram əsərləri teatrın səhnəsində uğurla tamaşaya qoyuldu. Azərbaycan müstəqilliyinə qovuşandan sonra söz və mətbuat azadlığı ədəbiyyatın inkişaf yolu inkişafı üçün də yeni imkanlar yaratdı. Lənkəranda Məmməd Hüseyin Əliyevin redaktorluğu ilə Şəfər, və Şəkər Aslanın redaktorluğu ilə Söz, Lerikdə Hacı Məhməd Quluzadənin redaktorluğu ilə Məşəl, Astarlı Tarif Əsgərin redaktorluğu ilə Alıq, Ədəbi Bədi Jurnalları, Etibar Əhədovun redaktorluğu ilə Aşkarlı Qəzisi nəşr olunmağa başladı. 1992-ci ildə tədqiqatçı alim və şair Miraşın Tanışlı Fövsül Saha Məclisini yenidən bərpa etdi ki, bu da bölgədə yaşayan şairləri əruz vəzmini olan maraqını daha da artırdı. 1994-cü ildə Lənkəranda Cənub Televiziya şirkətinin yaranması, ədəbiyyata sözə sənətə olan maraqın artırılması sayəsində mühüm rol oynadı. 1992-ci ildə Lənkəran Dövlət Üniversitinin yaradılması da Lənkəranda yeni bir ədəbi mühitin formalaşmasına çox təsir etdi. Azərbaycan Yaşlılar Günü Lənkəran bölgəsi müstəqillik qazanılandan sonra Cənub bölgəsində daxil olan 6 rayonun ətrafında birləşdirildi. Həmin illərdə İltifat Salehin rəhbərliyi ilə bölmə tərəfindən bölgədə ədəbi mühitin inkişafı sahəsində xeyli işlər görüldü. Bu dövrdə şair və yazıçıların çox sayılı kitabları işimizi gördü. Respublikanın ədəbi dərgilərində Cənub bölgəsində yaşayan şair və yazıçıların əsərləri tez-tez görünməyə başladı. Kitabların təqdimatları mütəmadi hal aşıdı. Xalq yazısı İsmail Şəfinin 100 illiyi, mərhum şairlər Şəkər Aslanın və Həbib Səfərovun 80 illik yübreyləri Lənkəran şəhərində, tanınmış yazısı Məmməd Hüseyin Əliyevin 90 illik yübreyi Leyli rayonunda və Lənkəran Dövlət Üniversitesində, şair Ədələ Salmanın 60 illiyi Cəlləbad rayonunda, Balayar Sadiqin Əliyevin ise Leyli rayonunda təntəri şəkildə qeyd olundu. Bu dövrdə həmçinin Astara şəhərində mərhum şair İqbal Astaralının Lənkəran şəhərində Məmməd Aradın, Vaqif Hüseynovun və Mir Heydər Bəşərinin anım tədbirləri ilə uğurla keçirildi. Bölgədə yaşayan şair və yazıçılar və təhsil və mədəniyyət ocaqlarında, əmək kollektivlərində görüşlərin keçirilməsi müstəsna xarakter daşıyırdı. Xalq yazısı Anar və Lənkəran şəhərində, xalq şairi Sabir Üstənxanlı ilə
Boladi kent tam orta məktəbində, yazıcı Sönbəlan Mirələmov və Milli Məclisin Komitə sədri Hadır Əzərli ilə təhsil aldıqları Şəhər İktisadi Orta Məktəbində olan görüşlər indi də yaddaşlarda qalır. 1994-cü ilə qədər Yazıçılar İttifaqının Lənkəran şöbəsinə məsul katib kimi Məhəmməd Hüseyn Əliyev 1994-95-ci illərdə Şəkər Aslan, 1995-ci ildən 2019-cu ilə kimi isə artıq Azərbaycan Yazıçılar Birliyinin Lənkəran bölgəsinin sədri kimi İltifat Salih rəhbərlik etdilər. İltifat Salih vəfat etdikdən sonra təxminən 10 ay ərzində Ölməyən Ədəbi Məşqdəsi Avami Cavab Rəsvəni icra etdi. 17 Ağustos 2020-ci il tarixdən Yazıçı Publisist Qafar Cəfərli Ayıbı Lənkəran bölməsinin sədri vəzifəsinə təyin olunsa da pandemiya səbəbindən 3 sentyabr tarixdə kollektivə təqdim olundu. 3 il bir ay ərzində rəhbərliyin də keçirilən işlər barədə qısa da olsa sizlərə məlumat vermək istəyirəm. İlk növbədə bölmədə normal iş şəraiti yaratmaq üçün bölmənin balansında olan 2 otaq və bölmənin yerləşdiyi binada boş olan arada 2 otaq əsaslı təmin edildi. Zəruri miqdarlarla təmin olunan əməkdaşlar istifadəsinə verildi. Azərbaycan Yazıçılar Birliyinin maddi köməyi ilə bölmənin borca görə kəsilmiş telefonla işə təqdimatı edildi, internet xətti edildi. Ayrıca sədri hörmətli anar müəllimi olan müraciətindən sonra bölmə müvafiq texniki avadanlıqlarla təmin edildi. Bölmənin əsas xidməti fəaliyyətinə daxil olan işlərin görülməsində xüsusi diqqət ayrıldı. Belə ki, bölməyə daxil olan 6 rayon arasında yaşayan ayrı birbirlərinin üzvü olmayan istedadlı şair və yazıçılarının, həmçinin qafa gözlü şairin üzvü olan şair və yazıçılarının adlı siyasi hazırlandı. Lənkəran bölməsinin sabir sədrlərinin portretlərindən ibarət və bölgədə yaşayıb yaradan vəfat edən AYB üzvü olan və olmayan istedadlı yazıçıların və şairlərin foto şəkillərindən ibarət güşələr yaradıldı. Bölmədə əvvəllər mövcud olan Söz Ədəbi Məclisinin fəaliyyəti bərpa edilərək həftəlik tədbirlərə start verildi. Son 8 ildə nəşri dayanan bölmənin orqanı olan Şəfəq adlı ədəbiyyatı jurnalının nəşri bərpa edildi. Artıq jurnalların bir neçə nüsxəsi oxucuların ixtiyarına verildi. Fəaliyyətə başladığım ilk aylar şanlı 44 günlük vətən müharibəsi dövründə düşdüyü üçün müqəddəs şəhidlərinin ruhunun əbədiləşdirilməsi xüsusilə diqqətdə saxlanıldı. Bir neçə ay ərzində bölməyin əhatə etdiyi bütün rayonlarda şəhidlər barədə kitablar yazılıb çap edildi. Son 3 ildə bölgə yazarlarının iştirakları ilə həftəlik tədbirlərin keçirilməsinə xüsusi diqqət yetirildi. Tədbirlər əsasən bölmənin özündə və Lənkəran şəhərindəki Heydər Əliyev Məcəllə Mərkəzi Kitabxanada, Mədəniyyət Mərkəzində və digər yerlərdə keçirilsə də bölmənin əhatə etdiyi digər 5 rayonun hər birində də bu gün tədbirlərin baş tutması təmin edilir. Son 3 il ərzində bölmədə keçirilən çoxsaylı kitab təqdimatları, şair və yazıçılarla görüşlər, ədəbi müzakirələr, anım və yubiley günləri, Novruz bayramı, 8 Mart Qadınlar bayramı və s. tədbirlərlə yanaşı ölkəmizin və xalqımızın həyatında əhəmiyyətli günlərin, müstəqillik günü, respublika günü, dünya azərbaycanlılarının həmrəylik günü, gənclər günü, poeziya günü, silahlı qüvvələr günü, milli mətbuat günü, qələbə günü ilə bağlı, həmçinin 30 yanvar ümumi xalq hüzn günü, Xocalı soyqırımı günü, anım günü keçirilən tədbirlərin əsasını təşkil edir. Ölmənin Söz Ədəbi Məclisində 2021-ci ildə Nizami Gəncəvinin 8 yaşda birliyi, 2022-ci ildə Şuşa ili və 2023-cü ildə Ümumilli lideri Heydər Əliyevin 100 illiyi ilə bağlı silsilə tədbirlər keçirilir. Bölmə tərəfindən ümumən 2021-ci ildə müxtəlif sərkili 36, 2022-ci ildə 45, 2023-cü ildə 9 ay ərzində isə 37 tədbir keçirilir ki, bu həftədə bir, bəzən isə 2 tədbir deməkdir. Keçən ilin son aylarında bölmənin balansında olan geniş otaq əsaslı təmin edilərək tədbir zalı kimi istifadəyə verildi. Artıq bir ilə yaxındır ki, 35-40 nəfərin iştirakı ilə tədbirlər həmin zalda keçirdik. Bölmənin iş planında nəzərdə tutulan tədbirlərdən biri də bölgədə yaşayan, lakin Respublikanın öncül ədəbiyyat dərgilərində çap olmayan yazarların, xüsusən gənc yazarların çap olunması layihəsinin həyata keçirilməsi oldu. Bölmə rəhbərinin təqdimatı ilə artıq Ədəbiyyat qəzeti, Ədalət, Azad Azərbaycan gəzetlərinin səhifələrində bölgə yazarlarının əsərləri işimizi görür. Ümumən bölgədə yaşayan yazarlar ölkənin Azərbaycan olduğu literaturun Azərbaycan kimi sevilən ədəbi dərgilərindən, həmçinin Yurt, Xəzər və s. tanınan jurnallarda və çoxsaylı qəzetlərdə mütəmadi olaraq çap olunurlar. Son illərdə bizi narahat edən məsələlərdən biri də Lənkəran Dövlət Dram Teatrında yerli müəlliflərin əsərlərinin tamaşa qoyulmasında yaranan fasilə idi. Bununla bağlı təşəbbüsümüz teatrda əvvəldə tərəfindən müsbət qarşılandı və bu ilin son günündə gələn il ərzində teatrın repertuar planına yerli müəlliflərin əsərləri tamaşa üçün qəbul edildi və bunun davamlı olaraq olacağı qərara alındı.
Görülen işlere Azərbaycan Yazıçılar Birliği rəhbərliyi tərəfindən həmişə yüksək qiymət verilir. Buna görə şəxsən mən bizim sədrimiz hörmətli anar müəllimə, AYV rəhbərliyinə öz minnətdarlığımı bildirirəm. Həmçinin AYV rəhbərliyinin diqqətidir ki, keçən il və bu il bölgədə yaşayan bir neçə yazarımız prezident təqaüdünə müxtəlif ədəbi mükafatlara layiq görülmüş bir neçə nəfəri isə Azərbaycan Yazıçılar Birliyinin üzvlüyünə qəbul olunmuşlar. Ümumən AYV Lənkəran bölməsi bölgədə ədəbi mühitin saflaşması, inkişafı və yüksəlməsi qarşıya qoyulan vəzifələrin icrası istiqamətində işlərini davam etdirir, bölgə yazarların iştirakları ilə fəaliyyətini uğurlu şəkildə aparmaq üçün bütün imkanlardan istifadə etməyə çalışır. Diqqətinizə görə təşəkkür edirəm. Çox sağ olun, Rahat Məliyyətli. Məsələn, xüsusi qeyd etmək istəyirəm ki, biz ümumiyyətlə bölmə rəhbərlərinin hamısının işləyini gəlirlər, gəlirlər. Mən düşünürəm ki, son vaxtlar Azərbaycanda bölmələrin arasında Qafar Məlifədə uğurlu seçim elə bilmiş bölmə rəhbəri olmayıb, açıq etiraf edirəm bunu. Niyə görə edirəm sizə? Bizim bölmə rəhbəri var, biz gəlir, həmişə nəsə xaric edirik. Amma ancaq özü üçün xaric bölmə rəhbəri var ki, gəlir, bir dəfə nəsə alınmış, küsur gedir, oturur, eşlə gəlir. Özü üçün istəyir mənə bölmə rəhbəri, əməkdaşlar üçün. Amma Qafar Məlim, birini bir sözlə, beşini bilmirsiniz ki, nə qədər bura ayaq döyür. Həm üzvlüyü ilə bağlı, təqarrü ilə bağlı, başqa işlərlə bağlı və bir dəfə də hələ özü üçün nə üçün sağlaşdığını mən şahid olmamışam. Ancaq bölmə üzvləri üçün, filan kesin vəziyyəti yaxşı deyil, yardımı kömək edir, filan kesin problemi var, o xahiş mümkünsə təqarrü salar, bir dəfə, üç dəfə və bəzən elə olur ki, israr edir, istəyirsən ki, deyirəm, ona ki, sən heç özün üçün gəlib belə ağzlaşmaz bunu, yəni bir hədədlə belə də ki, eləməliyim, bacardığımız qədər çalışaq, yəni o baxımdan deyirəm ki, doğrudan da mən düşünürəm ki, həm aktiv fəaliyyət baxımından, həm ümumiyyətlə insanlarla necə işləmək baxımından Qafar Məlim biz çoxlarının nümunu olmalıdır. Mən düşünürəm, mən özüm görürəm o prosesi, o prosesin içindəyim. Yəni nə eləyirsə, nə çalışırsa, nə əziyyət çəkirsə, bölmə üzvlərinə görə, bölmədə o aktiv fəaliyyətin canlanmasına görə, bölmənin işinin daha da yaxşı görülməsi üçün çalışır. Bizim Vaqif Məlimin kiçik bir məruzəsi var, ümumiyyətlə onu da qeyd edirik son vaxtlar. İllərdə, son illərdə o demək olar ki, mənim yadıma gələni, Vaqif Məlim bizim yeganə tənqidçimiz ki, bölgədə, Bakıda, Fulada yaşamalıdan asılı olmayaraq, azca ədəbi istedazı olan, işarəsi olan hər kəsi diqqətə cəlb edib, ədəb mühitə çatdırmağa çalışır və bölgələr haqqında da son vaxtlar bir neçə silsilə kitabı çıxdı bölgələrdə ədəbi kitabı. Mən öz məruzəmdə də qrup fəqalan məruzəmdə o materiallardan çox istifadə elədim və istərdim sözü Vaqif Məlimə verək, qısa şəkildə o məruzəsindən fragment edəm. 20-ci əsrdə Cənub bölgəsində ədəbi həyat öz inkişafında yeni və daha sürəkli mərhələsinə daxil olur. Xüsusilə 50-ci illərdən başlayaraq Cənub bölgəsində o vaxta kimi görünməmiş istedadlı yazarlar meydana çıxır. Şəkər Aslan, Miraşın Çalışlı, Əlisa Nicat, Vaqif Hüseynov, Firuzin Ağayev, Şəmbala Mirələmov, Yaşar Rızayev, Həbib Səfərov, Abbas Ağa, Hüseyin Ağa Qəniyev, Cəmal Yusufzadə, Məmməd Kazım, İlfaz Salih, Zeydullah Ağayı, Ağacan Ərəzəm. Cənub bölgəsi Azərbaycan ədəbi həyatının irəlici qollarından birinə çevrilir. Bunu nəzərə alıb Lənkəranda Azərbaycan Yazıçılar Birliyinin zona şöbəsi təşkil edilir. 1978-ci ildir. Şöbənin ilk sədri o zaman Dağlar Oğlu romanı ilə ədəbi ictimaiyyətin diqqətini cəlb edən Məmməd Şəhət Əliyev oldu. Cənub bölgəsində yaşayan ən məşhur şair isə Şəkər Aslanıdır. O, keçən əsrin 50-ci illərində yaradılığa başladı. Xalq şairi Nəbi Xəzrinin onun şeirlərini uğurlu yol yazmış. Şəkər Aslan uzun müddət Lənkəranda çıxan Leylinci qəsrinin redaktoru oldu. Ömrünün son illərində isə Yazıçılar Birliyi Lənkəran zonasının rəhbəri idi. Lənkəranı Cənub mirvarisi adlandıranlar qətiyyən səhv etmiş. Nəinki Azərbaycan, dünyanın gözəllik tablolarından, cənnət məkanlarından biri olan Lənkəran bir tərəfdən Talış dağları, bir tərəfdən isə Xəzər dənizi ilə qovuşur. Azərbaycanın sitrus aləmi, dəmirağac meşələri kimi nadir sərvətləri Lənkəranda qərar. Şəkər Aslan bir şeirində yazırdı ki, buradadır ən gözəli bağçanın da, bağında. Lənkəran bir gözəldir, bəzənim Xəzər adlı. Rüzgünün qabağında. Yer gəlmişən qeyd edək ki, Şəkər Aslanın təşəbbüsü ilə nəşr olunan Söz jurnalı indi də fəaliyyətini davam etdirir. İstedadlı jurnalı Sevda xanım Əlibəyinin redaktorluğu ilə. Lənkəranda digər bölgələrlə müqayisədə iki ədəbi janr, qəzəl və sonet daha çox yazılır.
Bu mənada Lənkəran şairləri şərqlə qərbin ədəbiyyatlarını bir araya gətirmişlər. Qəzələr meyil etməyə sözcür küsahə ənənəsindən və ümumən klasik poeziyasından, Füzuli şeirindən gəlir. Lənkəranda yaşayan bir neçə şair istisna olmaqla elə bir şair yapabilməkdir ki, qəzələ və ərzə müraciət etməsin. Bu ərzçıların ön sırasında mərhum şair Mirhaşa Tavsurdur. Mirsalan Babayev, Amir Cavad, Ziyafət Yəhya, Tofiq Həsəndi, Mahirə Nərman qızı Lənkəranda İban bağlayan şair. Xan Əhməd Nahir, Haqani Muğamatoğlu, Xilqət Talıbov, onun da divanı. Əhməd Aksedər, Röyal Nəşri, Zübər Fətullayev, Ağababa Nakan kimi Lənkəranın qəzəl şairidir. Amma bu janrda daha çox diqqəti cəlb edən, təcrübə qazanan bir neçə şair, Ağamir Cavadın, Xan Əhməd Nahidin, Xatirə Xatunun, Firqətin adlarını xüsusi qeyd etməliyəm, Ziyasat Yəhyanı. Azərbaycan soneti adlı bir məqalamda qeyd etmişdim ki, Lənkəranda sonet fırtınası Şəkər Aslanı sonetləri ilə başlar. Şəkər Aslan müasir poeziyamızda ilk sonetlər çələncində müəllif idi. Sonetlər çələnci isə şairdən istedad tələb edir. Gərək burada sonetin həm məzmununu, həm də formasının tüm xüsusiyyətlərini qoruyub saxlayır. Vaqif Hüseynov, Mirasim Talıbov, İlfat Salih, Balayar Sadiq, xüsusilə Balayar Sadiq bir ondan çox sonetin müəllifidir. Elşad Səfərli, Ağamir Cavad, Qorxan Qafuti, Tərlan Əbilov, Əhməd Aksəbər, adını çəkildir. Hacı İltifat Cəfərli, Əli Nasir, necə deyirlər, Şəkər Aslanın Lənkəranda açdığı sonet məktəbinin müdavimləri olurlar. Xüsusilə Balayar Sadiq. Azərbaycan jurnalının 2021-ci il sentyabr ayında Azərbaycan soneti adlı məqalarında geniş söz açısından təfərrüata varmış. Lakin bir məqamı xüsusilə nəzərə çatdırmaq istəyirəm. Sonet müəlliflərinin biri, şair, təbqatçı Elşad Səfərli, sonet canrı və Azərbaycan soneti adlı samballı bir monografiya çap etdi. O həmçinin sonetin bir sıra işləməmiş yeni növlərini də Azərbaycan poeziyasına gətirdi. Sonet haqqında bu söhbəti də Elşad Səfərlinin bir sonetindən aşağıdakı misralar. Sizi sonet yazmağa çağırıram, adoslar. Biraz boşma, gərayəli yazmağa aram verin. İndi ki, təbinizdə yaratmaq qüdrəti var, sonet üzvlərini genişləndirin şey. Bir bölmə, onları siz də tanıyırsınız. Cənub bölgəsində yaşayan yazarların əksəriyyətini siz də yaxşı tanıyırsınız. Lakin 70-80-ci illərdən başlayaraq regionlarda ədəbi inkişafın tempi, yeni istedadların çoxaldığı ona gətirib çıxardı ki, daha bu ifadəni işlətməyə ehtiyac var. İndi regionlarda yaşayıb yaradan yazarların əksəriyyəti tək o regionlarda deyil, müasir Azərbaycan ədəbiyyatında yaxşı tanınır. Lənkəran da bu mənada istisna təşkil edir. Bir neçə yaxşı şair haqqında qısaca. İlk növbədə Yaşar Rızayev haqqında. Uzun müddət Lənkəranda partiya, sovet orqanlarında məhdud dəstələrdə çalışan, iki dəfə rayonun icra başçısı təyin olunan Yaşar müəllim laf gəncliyindən Leyli 2 qəzetində çalışarkən ədəbi yaradılığa başlayır. Elə gənc yaşlarında gecə eşalonu və əqtisada hekayələr, povestlər kitabları çap olur. Son 10 ildə isə Elşad Rızayev yeni povestləri bir romanı, Azərbaycan romanı olsun dillər mənzərəsini əks etdirən elmi monografiyası ilə elmi fəaliyyətini davam edir. Mən Şəddad Cəfərov, Hüseyin Bala Mirələmov, Ağa Cəfər Həsənli haqqında da ayrıca söz atmaq, geniş söz atmaq istəyirəm. Bu yaxşılara qocaman təyinini işlətməkdən imtina edirəm. Onların hər biri Azərbaycan ədəbi mümkündə öz fəallığını seçilirlər. Hüseyin Bala müəllimin ilk yazıları məhz Lənkəranda məşhur olan Leyli qəsdində dərdir. İndi isə artıq ondan çox gözəl romanların müəllimidir. Şəddad Cəfərov, Azərbaycan ilk poliqrafçı alimi. Onu da tez-tez mən Kredo qəzetində yazılarını okuyuram. Üstünə Lənkəran şairlərini tanıtmaq. Sonra demək Ağa Cəfər Həsənli haqqında da geniş söz aça bilərdim, amma o mənim çox sevdiyim bir şair deyərdim. Lənkəranda bir şair də yaşayır və onun şeirləri müasir poeziyamızın maraqlı bir səhifəsini təşkil edir.
desem, kimse beni kınamaz. Onun yaradıcılığına həsr etdiyim bir yazıda Fərman Əzizoğlu tamam fərqli, heç kimə bənzəməyən bir şair kimi tanıtmışdır. Xüsusilə bədii təsvir vasitələrinin rəngarəngliyi, hər hansı mövzuya tamam fərqli və sərbəst yanaşma tərzi, daxili azadlıqdan gələn bir təşnəlik, bir qiyam hissi onun şeirlərinin başlıca deməli göstəricisidir. Lənkəran ədəbi mühitinin tanınmasında bir şairin, Ağamir Cavadın fəaliyyətidir. Xüsusi olaraq nəzərə çatdırır. Ağamir 6 şeirlər, Payın Olaq kitabının müəllifidir və sonuncu kitabı Dəniz Adam keçən il çapdan çıxıb. Şeirlər öz dilini sadəliyi, lakin ən müddətli olaraq öz dilini seçilir. Sizə daha bir şair Ziyafət Yəhyanı tanıtmak istəyirəm. Amma bilmirəm siz onu tanıyırsınız. Akademik Nizami Cəfər bizə Ziyafət Yəhyanı yaxşı tanıyır. Əgər tanımasaydı onu 3 il əvvəl nəşr olunan Tənhalığın Nəfəsi kitabına ön söz yazmaq. Siz əziz dinləyicilər, sosial mediada bir imza ilə də tez-tez qarşılaşırsınız Tofiq Həsən. Onu keçən il Polad Qalxanlara qələm çırpıram şeirlər kitabı çatmış. O kitabda Tofiqin əziz və imzədə yazılır. Dini şeirləri, vətənpərvərliyi, sevgi və satiri şeirləri toplanır. Sonra Lənkəranda və sonralar əvvəl Lənkəranda, sonra isə Bakıya köçən şairlər var ki, Məxrəddin Teyyubu, Etibar Vəliyevi, Əhməd Haqsevəri, Qardaşxan Xərzini, Samir Sədaqatoğlunu, Baloğlan Cəlili, Mir Hafiz Bahadırı, Simuzər Müsrəbəli, bir daha tanışmada eşitləri duydur. İndi isə ədəb gəncliyi haqqında bir neçə kəlmə. Səyliyyə qalqına, ürəkdə olandan çoxdur. Lənkəranda istedadlı bir ədəbi gəncliyi, yeni ədəbi nəsil də formalaşmazlar. Budur onlar, Cavidan, Müşrik Cəbi, Ziya Dilsuz, Haqani Muğamatoğlu, Xilqət Talıbov, Atiyyət Səfərli, Atiyyət Nazir, Əliq Türkar, Ülkər Nicadlı, Anar Seyidada, Fatih Yaşar. İnşallah. Hörmətli onar müəllim, hörmətli qonaqlar, bir çox gözəl dinimizin Azərbaycan Yazıçılar Birliyinin ən böyük filialının keçmişidir. Burada sadalanda artıq mən təkrarçılıq edilmək istəyirəm. Lənkəran filialı, Lənkəran bölməsi hansı rayonları əhatə edir? Lənkəran Azərbaycan mədəniyyət kontekstində yeri məlum, vaxtada xüsusi şeylər bilirəm. Amma Lənkəran bölməsi deyiləndə ağlıma gələn bir neçə həmkarımın ağlı çəkdirəm. Bunların bəzləri də bölməsi bağlı kürsüdür, çəkdirəm. Söhbət yeni ədəbiyyatdır. Yəni, təkcə kronologiya, doğu tarixi baxımından yeni doğulur və mədəniyyət azamlarından ədəbiyyatı yeniləşdirə baxır. Məsələn, bir Anar Həbiboğlu var, Allah rəhmət eləsin. Mən məsələn hesab edirəm ki, o çox böyük, ciddi, şair potensialına malik, həm də estet gözü var. Al onlar rəhmət eləsin, üstündən bir Lənkəran bölməsi haqqlarında onu yada salmaq. Məsələn, Qarif Üstü dedi, Əlan Əbilov, onu da maraqlı şair. Həm əruz, həm sərbəst, həm necə şeylər var. Düşünürəm ki, məsələn, müstəqilliyi ilə ədəbiyyatımızın çox gözəl bir zamanını hərçənd ki, ola bilər ki, bu və ya digər şairlərin malı bizim harda sərbə nəsə fikirlərimiz üstlükdə düşməyə bilər, amma bu belədir. Yaxud, məsələn, mən bilmirəm, o yaşlar günün üzvüdür deyil, bir cavan oğlan var, Kərim Han. Daha çox onu adamlar meyxanası kimi tanıyır, amma mən isə belə ki, o çox, belə deyil, tərəzi gözü olan, poeziya münasibətində çox dəqiq gözü olan gənc şairlərdən biridir. Mən məsələn istəyərdim ki, onlar bir qədər o meyxana danarılıb əruz və klasik ədəbiyyat istiqamətli mənalar işləyir. Məsələn, burada eləşim Hafiz Mirzə. Bu bizim son müstəqil illərdəki yetkisi olan ən yaxşı müstəqillərdən biridir. Arxada İqbal Neyməti görürəm. Mən düşünürəm ki, o cənub bölməsində maraqlı şairlərdir. Meyxoş Abdullah buradadır.
bizim prozaya yeni nefes ve tat getiren adamlar. Elbette canımızdan olan şairlerimiz var ki Salam Sarıdan, Nasir Üniversitesi ve Erşad Barat ve diğeri bunlar böyle bir edebi camiimizin edebi hayatımızda sultan yazdılar ama bu törbükte Zerkeran'da elinde bir yerler olan sizler olan yani daha sonra Zerkeran filialını hakkı edildiği bölgeyinde ya konkret Zerkeran şairimiz o da dahil olmalıdır. Hamısı bizim için azizdir ve bugün bu yubileye keçirilmesi, hürmetli Qafar müəllimin çok müfessel bir, dolgun bir mevzuyla çıkışa gelmeyi, Ezra hürmetli Vahid Üstü'nün hedef prosesine kıymeti olduğunca təqdir olmalıydı ve ben Yüqar Fəhminin hürmetli həmkarımızın ve katibimizin dediği fikirle razıyam. Şəxsən benim de qənaətim belədir ki, Zərkəran bölməsi Azərbaycan Yaşılar Birliyinin en işlək ölkə həyatının bütün ictimai, siyasi, ədəbi prosesinə anında refleksiya edən bölmələrdən biridir və o mənada Qafar müəllimin fəaliyyəti və təkcə Qafar müəllim deyil, Qafar müəllim tək işləmir. Orada komanda var, adamlar var, orada görürlər insanlar var. O komanda ilə bir yerdə olan işləmək təkcədə layiqdir. Mən bütün burada yerləşən qonaqlarda, burada olmayan, amma Zərkəran filialının əlaqədə olan bütün adamları qəlbəttə özünüzü təbrik edirəm. Allah şəhidlərinizə rəhmət eləsin, Allah bayrağınızı ucu eləsin, Allah qazilərinizə tezini şəfa versin. Azərbaycan var olsun başdan Ali Başkanımızın olmaqla, Zərkəran filialı Azərbaycanın qiymətli bölgəsi kimi həmişə yaşasın, işləsin, biz də sevinək. Bizdə özü yoxdur, burada fərq yoxdur, gələk doğrusunda qoyar. Mən bunu Qafar Cəfərliyə, Yübrəl Nasibətdən hədiyə edirəm. Bu lələyini, qələmini, gümüş həmişlərin. Ümid edirəm ki, bu hədiyə bütün Zərkəran filialı şəxsən öz adını təqdim edirəm. Hamı da olaraq. Burada bir kişinin mükafatlandırma mərasimimiz olacaq. Zərkəran bölməsinin aktiv bölgesi olmuş diye. Burada da çok değil. Hamısı burada da. Qafar müəllim başta olmaqla 4 nəfərdir. Əlimiz istədiyi yaşlılar birliği olarak onlara bir kişi de olsa bir müəyyən diqqət kimi təqdim edəyək. Və təbii ki, mükafatları anam müəllim təqdim edəcək və mən istərdim birincilə Qafar müəllimdən başlayacaq. Ayrıca Zərkəran filialına səmərəli fəaliyyətinə və filialın 45 illik yubileyi münasibətilə eləcə də məhsulda yaradıcılıq fəaliyyətinə görə Bəxtiyar Vahabzadə mükafatına layiqdir. Ən nüfuzlu mükafatlardan biridir. Siz adına layiqsiz, sizə uğurlar bizim fərqli diplomlarımız var. Uzun illər Zərkəran Yaşılar Birliyi Zərkəran filialının sədr müavini olan gözəl şairimiz Ağa Mircavad dəvət edilmək sizə bura. Təbrik edirlər. Səyavur Süleymanov, Zərkəran filialında səmərəli var. Yazıcı Meyhoş Abdullah. Çok sağ olun. Bizim rayonların rəhbərliyinizlə belə deyim, mükafatları təqdim edir. Proses ilk olaraq da təqdim edəcəyik. Mən ama istərdim ilk olaraq sözü gözəl yazılırdı. Nə qədər aktiv fəaliyyətli də olsa, həmişə Zərkəran bölməsini diqqətdə saxlayaraq, özünün o qayğısını oradan əsirgəməyən Hüseyin Baba mərdim söz verə, görür Hüseyin Baba. Sözün həqiqi mənasında mən çox uzaqlara burada o xatirələrimin canlı tərəfi yaşanmadığı yaxınlayıb. Sənəli olmaq saxlamakta 97-ci ildə. Leyinci qəzetinin nəzrində ədəb birliği yaranmışdı. Səhmətli Bad Hüseynov həmin birliğin səbiyyidi. Rəşan Məlim də Bakı Dövbət Üniversitesinin tələbəsiydi. O kanı kullarda gəlirdi, biz ona çıxı həsəl də baxırdı. Biz də orta məktəbdə oxuyurduq.
Biz bildiğiniz həmin hər şeyin izlaslarını izlət edirdik. Və sözün həqiqi mənasında indi açıq qələm sərişlərimizdə, qələmimiz sərişləri olmalıda ədəb bizim çox böyük təsiri olur. Orada bizim heykələri, şeyləri okuduqca diqqətlə orada qulağısında komitəyə deyirlər. Ömrümdən hesab edirəm ki, bizim bilətçilər görməsinin tarixi Lənkəran ədəb bildiyin tarixidir. İnandırım siz bəlkə də söhbət gedir 62-ci, 63-cü yerdən gedir. Ben 64'te orta mektep sarmışam, kadın elim de burada. Bir sinifdə, bu vaxt 62. ile 63. ile artık biz həmin əmrə ciddi iştirak edirik. Ben çok danışa bilərəm və sözün həqiqi mənasında Qafar müəllim, ben dəfələrlə Lənkəranda olanda Qafar müəllim dərəsinə getmişəm, onun rəhbərliyini görməyə getmişəm. Demək olar ki, Qafar müəllim, inqilabi nəşirlər olub orada. Ben çok minnətdaram sizə. Kitapları təqdim edəndə məni də siz zəfərlə gözləyəndən sonra və indi 3 ildə təqdim oldasınız. 3 il ərzində orada inqilab birləşik yox. Məsələn, kitapları onu təqdim elədiyi dövrdən indiki dövr arasında da bütün tərəflərdən orada yaxşı mənada inqilabı yəni hadisələr baş verir. Yaxşı mənada orada görmüş olur. Və mən kitapları təbrik edirəm. Azərbaycan yaptığım ilgilerden rehberliği deseriz. Lənkəranda ədəb bildik, səndən belə orada yapmış desər, geçmektə olan şairləri, geçmektə olan ilaz yanlış teşekkür ederim. Sağ olun. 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 Sağ qeyd etdiyim kimi, Lənkəran bölməsi Cəlilabaddan Astaraya qədər, yəni Astara, Lənkəran, dedik ki, yardımının asıldı Cəlilabad rayonlarına gəlir. Bizim bu yübrey tədbiri ilə əlaqədə, yübreyimizlə əlaqədə həmin rayonların icra hakimiyyətinin başçıları, icra aparatları bizim bölməni demək tərtib edirlər. Ədəbiyyatın inkişafında göstərdiyi xidmətin yaranmasını 5 yıllık münasibəti ilə tərtib edirlər. Demək, həmin fəxri fəmmanları İcazənizlə mən bir-bir söz verərdim. Danışanlardan çox xahiş edirəm. Qısa və həmin fərqlərini təqdim edəsəm. Birinci, demək, Lənkəran şəhər icra hakimiyyətinin burada fərqli fərqlərini təqdim edəsəm. Səyyavuş Süleymanlı söz verirəm. Çox xahiş edirəm, qısa şəkildə bu məsələsini bildirəm. Mən çıxışımı çox yazmışam. Adaqlar, qısa. Məlumat verirəm və fərqlərimizin təqdimləri. Bugün bölməmizin yaranmasının fəaliyyətinin 45 illiyi təntənəli şəkildə qeyd edilir. Lənkəran yazarları bundan ötürü Anar müəllim sizə və Azərbaycan Yazıçılar Birliyinə öz minnətdarlığımızdır. Bu məqsədlə Lənkəran şəhər icra hakimiyyətinin hakimiyyətində oldum. Çox hörmətli icra başçımız, mənim şəxsən dostum və qardaşım Talə Qaraşov yubiley tədbirində iştirak edənlərə və Anar müəllim şəxsən sizə salamlarını çatdırmağı və mənə öz adından Azərbaycan Yazıçılar Birliyinin Lənkəran Zona bölməsini fəxri fərmanla təltif etməklə mükafatı təqdim etməyi xahiş etdi. İcazə verin. Hörmətli başçımızın fəxri fərmanını bölməmizin sədri Qafar Cəfərliyə təqdim edim və onu bölmənin uğurlarına görə təbrik edim. Mən də sizə təşəkkür edirəm. Var olun ki, nə yaxşı ki, günləri bu görüşdə iştirak edirsiniz. Nə yaxşı ki, bu günləri biz Azərbaycan dövlətinin qalib gəlmiş, Azərbaycan dövlətinin qalib yazıcı və şairləri. Mən xahiş edirəm, dövlətimizi alqışlayaq. Bu fərqli fərmanı bura gələndən 2 gün qabaq mən sizin dövlətçi qafın mərzinə zəng oldum. İnanın ki, mən səmin edirəm. Hər bir izrə başlayaq, mən nəsə deyilə bilər. Yalnız bizim qafın mərzinin çox böyük sevindirlər.
Hatta bunu da soruştu ki, bak bir bala mermi de burada işledi, anam mermi iştirak edildi, bir tabi, bir mermi salamladı. O bize hem şöyle destekti, var olsunlar edebiyata destek olanlar, var olsunlar bu mersizleştiğinde, her bir söz teşekkürümüzü verdi. Anar müəllim başda olmaqla tüm qonaqları, özümüzü də xoş gəldin verirəm. Amma mən istəyirəm biraz bir Anar müəllim burada olmaqla istifadə edib bir xatirə danışım. Və bu xatirə bir növ birbaşa Anar müəllimin özünə və ailəsinə aid. Anar müəllim, bizdə Yaşar adında bir qoca kişi var. Ona Ramanalı Yaşar deyirlər. 15 yaşına qədər bu adam uşaq evlərində yaşayır. Son uşaq evi Şuşa olub. Bir 200-ə qədər uşaq, Azərbaycanın hər yerindən uşaq bizdən uşaq evinə orada var idi. Başçıları da erməni olub. Bir dəfə müəllim bizə elan elədi ki, sabah sizi İsa bulağına, sonra orada Topqaran meşəsində filan gəzməyə aparacaq. Kim istəyər çimər, kim istəyər moruq yiyər filan. Təsirlə həmin gecə möhkəm yağış yağdı. Uşaqlar da səhərə qədər pəncərəyə baxırlar ki, görəsən bu yağış kəsdi ya yox, xoşbəxtlikdən yağış kəsdi. Biz dəstəklə aşağı düşəndə, meşəyə yaxınlaşanda gördük ki, qolsuz köynəkli bir kişi, deyəni bir göy maskvisin yanında maşın falçığa batır. Məllim çağırdı ki, ay uşaqlar, gəlin bura, gəlin biz xalq şairi Rəsulunuzaya kömək edək, maşını buradan çıxardaq. Hamımız bir yapışdıq maşına, onda maşının içində kəlağayı atmış, başına kəlağayı atmış bir qadın oturmuş. Biz sonradan bildik ki, bu Nicar xanım Rəfibəyli olub. Və bir onun yanında bizim yaşda, təxminən bizim yaşda bir oğlan oturmuşdur. O da yəqin ki, Anar müəllim olub. Biz maşını çıxarandan sonra, üzr istəyirəm, bir əsus olduğunu çıxarandan sonra bir Anar Rəsul müəllim və xanımı da düşdülər və uşaqlara xeyli xoş təşəkkürlərini bildirdilər. Və elə oldu ki, biz dağılışdıq, mənim dedi ki, gün ortaya hamımız burada olur, süfrə başında. Dehtom uşağı, üzr istəyirəm, yəni uşaqlıq evli uşağı, heç də görməyən, tez çörək tatmayan uşaq birdən-birə ət yiyib bunları vurur. Bu uşaqlar məhz olurlar, bu ət yiyindən gəlib yaxınlaşırlar, nədir müəllimə sual verirlər. Müəllim deyir ki, sizin bax o tanıdığınız Rəsul müəllim getdi sizin üçün bir dənə qoyun alıb, gətirib, kəvab çəkdirib, indi bolunuzu ət yiyəcəksiniz. Deyir, bundan böyük bayram ola bilməzsiniz. Bizim Masallı rayon icra hakimi Araz Əhmədovun təbrikini sizə çatdırıram. Azərbaycan ədəbiyyatının inkişafında xidmətlərinə görə və yalanmasının 45 illi yubileyi münasibəti ilə Lənkəran Ədəbi Birliyi Fəxri Fərmanla təltif olunsun. Ədəbin mülkü tarix və yazıcıların xalqımızın bilgi mənəvi dəyərlərindən
Azərbaycan yazıçılar birliyinin rəhbərliyi ilə Azərbaycan yazıçılar ittifaqının Lənkəran şöbəsinin açılması
çok mühim ehliyetli edebi hadiseydi. Ben emin dövrede Ulanç Kral Dönleşiyatı'nın baş üretiydi. Azerbaycan'da uzansam olsam da vatanda gelen bütün prosesleri süsüyle edebi prosesleri izlediğimden bu habere çok sevindim. Azerbaycan Yazıcılar İttifakı'nın sədri Fal yazısı İbrahim Rasimov ve Zorlar Kıbrası'nın mensup kâdıdı. Emre'nin her yeri sədri telegramını da müqavladı. İndi o zamandan 45 yıl geçir. Zorla şöbəsi kimi yaradılan təşkilat edildi. Dönmə kimi fəaliyyət göstərdi. Kafa Emre'nin Azerbaycan Yazıcılar Birliği İlankaran Bölümünün 4. sədrisiniz. O biri şəxslərin üçü də mənim yaxın dostlarım idi. Amma fəxarətlə deyirəm ki, bölmə sizin sədəni etdiyiniz son içində İqtibar dövründü yaşayır. Azərbaycan Yazıçılar Birliyinin üzvü olan 2-3 nəfərlə fəaliyyətə başlayan şöbə bugün bölmə olaraq yüzdən çox ədəbiyyat adamına tərəfindən birləşdirir. Bunlar arasında müxtəlif tərtib və mükafatlara, hətta prezident mükafatına layiq ünlər də var. Bu mənada yaradıcı adamlara diqqət və qayğımız əvəzsizdir. Belə ki, onların yüklü yaşlarının yadda qalan rəmtəraflı şəkildə qeyd edir. Yaradıcılık gecələrini, kitab təqdimatlarını keçirirsiniz. Yaradıcı insana bundan artık nice hükmet etmeye olan bu tedbirleri hayata geçirilmesinde Azerbaycan Yazıcılar Birliği sadri Anar Mali'nin sizi desteklemesi işimize daha da müsaade verir. Dikkat gösterdiğimiz yaradıcı adamlardan bir de ben. Rusya ve Azerbaycan Yazıcılar Birliği olarak beni de Lankaran'a davet edip Lankaran Agar'ın büyüsünün nümayetlerinde görüşmüyor, eşittiniz. Emin görüş, ömrümüz en unutulmaz hadisesi kimi kadrinde ebedi yaşayacaktır. Hürmetli Gafar Bey, ben bugün Bakı Mətbəəsinin kolektivi ve şahsen öz adımla başta siz olmakla kolektivinizi tebrik edin, sağlam, canla, yaradıcılık uğurlarını arzu edin. Çok sağ olun. Bölmenin kurucularından olan Yaşar Rıza'yla söz vermek istiyorum. Buyurun. Lankaran Kadabi Azerbaycan Yaptıra Çoğar Lankaran bölgesinin yaranmasının 45 yılını köyün eləməyi hizmetle çok büyük hapsatıdır. Hem bizim bölgenin damadı için hem bütün Resulkan'ın mənim hayatında bulunuyor, bazı hesab edilirəm və hörmətli Anar Məzmə Yaptar Kuramına bu dikkatə doğrultuna görə mən də öz minnətlərimi unutmayacağım. Lənkəranda Yazıcılar Kuramının bölgəsinin yaradılması əlbəttə təsadüfi bir hadisə deyildi. Çünki Lənkəranda elə mühit yaranmışdı ki, artıq belə bir bölmə yaradılmalıydı. Mən həmin bölmənin yaradılmasını bilavasitə İştirakçıyam. 78-ci ildə mən o vaxtı bir redaksiyadan mən və Hüseyin Ağazəniyev partiya komitəsində gətirilmişdik işə. Orada işləyirdik. Və hər kimiz qələm sahibi idi. Və görürdük ki, Lənkəranda və görürdük və həm də o mühürdə yaşamışdır ki, Lənkəranda çox güclü yazarları var və mən xatirimdə də 60-cı illərdə çox güclü bir ədəbi birlik fəaliyyət göstərdi Lənkəranda. Çox güclü ədəbi. Azərbaycanın ən güclü qollarından biri idi. Azərbaycan yazıları var, güclü qollarından biri idi. Fəaliyyət göstərdi və o da yadımdadır ki, hətta o illərdə 60-cı illərin ordaları səhv edəm biləmsə, Anar Məllim başta olmaqla Respublikanın bir qrup gənc ədəbiyyat və insan xadimləri
Lənkərana gəldilər ki, orada ki, deməli, istedadlı, istedad axtarırlar. Yadadları tanış olsunlar. Həmin görüş də mənim yadımdadır. Ondan sonraki illərdə də o ədəbi birlik demək olar ki, öz nümayəndələri ilə tanınırdı. Burada adları təkildi, Hürmətli Qafar müəllim, Hürmətli Vaqif müəllim. Çox gözəl məlumat verdilər həm bölgə haqqında, Lənkəranada mühidi haqqında, onun nümayəndələri haqqında. Çox gözəl məlumat verdilər, ətraflı məlumat verdilər. Düzdür ki, qədər vaxt darlığından hər şey deyə bilmədilər, amma əsas məsələlərə toxundular. 78-ci ildə bölmə yaradılanda cəmi iki nəfər bildirik var idi. Biri Məmmədçin Əliyev idi, biri də Şəkər Aslan idi. Odur ki, müraciət olunanda yazılar ittifaqına ki, Lənkəranda belə bir bölgə yaradılmasına ehtiyac var və bu bütün zonanı əhatə eləməlidir. Zonada istedadlar çoxdur. Ondan yazılar ittifaqı da haqlı olaraq məsələni qoydu ki, iki nəfər həm bölgə bölmə yaradılma olmaz. Və onda məsələ qaldırıldı ki, əlavə yazarlar həmin ittifaqa qəbul olunurlar. Hüseyin Ağaqan yerini məni namizəd verdilər. Yadçılar ittifaqında o vaxtı İmran Qasımov rəhbər edirdi. İmran Qasımov başda olmaqla Yadçılar ittifaqının plenumu qızarıb gəldilər Lənkəranda. Lənkəranda plenumu kesildilər, bölməni yaratdılar. Və Məmmədçin Əliyev də ora, bizi də təbul edəndər ittifaqa üzvüyə və Məmmədçin Əliyev də ora ilk sədir oldu. Və belə bir tarix var, o tarixi mən fəxr edirəm ki, o tarixi mən də yaşamışam, onun yaranmasından mənim də müəyyən qədər əlbəttə zərbəm oldu. Lənkəran adamın mühidi əlbəttə, bəyək qeyd elədim, güclü mühidi olur. Adları təkrar eləmək istəmirəm. Orada Şəkər Aslan da olur. Vaqif Hüseynov kimi çox oldlu, alımlı bir şairimiz olur. Çox gözəl bir şairimiz olur. Məmməsin Əliyev kimi çox gözəl bir nasirimiz olur. Lənkəran abi mühidində. Sonra digər bizim şairlər, yazıçılar da abi mühidin nümayəndələri kimi Azərbaycan səviyyəsində, nəinki Azərbaycan səviyyəsində, Azərbaycan sərhədlərində kənarda da tanımağa başlayırlar. Bugün bir daha təbrik edirəm. Bu hadisə münasibətilə hamımızdan sizinlə görüşməyə mən çox şadam, çox sevindirəm ki, bu günləri sizi görürəm. Xüsusilə Anar müəllimdən bu gün, Anar müəllimdən görməyə mən çox şad olur. Ürəkdən təbrik edirəm. Yeni uğurlar hazırlar. Mən onu da qeyd eləmək istəyirəm ki, doğrudan da Qafar müəllim bölgəyə gələn, bölməyə rəhbər gələndən sonra onun işi xeyli zamanlanır. Və burada haqlı olaraq Yadçılar İttifaqının rəhbərliyi də bunu qeyd elədi. Təbrik edirəm onu sizə. Professor, mən də Qadir Əcəbliyə söz verirəm. Millətdarım, çox hörmətli Anar müəllim, əziz bizim ziyalılar, yaradıcı insanlar, sizin belə tədbirinizdə iştirak eləmək böyük şərəfdir mənim üçün də. Mən də uzun illər yazıçılarla, yazarlarla, şairlərlə, ədəbiyyat nümayəndələri ilə əməkdaşlıq eləmişəm. Bir müddət Bakı-Skorovos qəzetinin zona müxbiri olmuşam, bayaq söylədiyiniz cənub bölgəsinin zona müxbiri olmuşam və yenə də həmin o qrup insanlarla əməkdaşlıq eləmişəm və bundan bütün dövrlərdə şərəf durmuşam. Biz Qaşar müəllim danışdı, 71-ci ildən 76-cı ilə qədər mən Lənkəranda Komsomol lideri olmuşam. Komsomolun birinci katibi. O dövrdə də ki, bütün tədbirlər, yaradılıq tədbirləri Komsomolun iştirakı ilə kesilirdi. Sonradan, 78-ci ildən mən demək bilavasitə pedagoji fəaliyyətlə və eyni zamanda mətbuatla əməkdaşlıq eləmişəm. Mənim də nə edəsən ki, 12 kitabım çıxıb, amma o kitabların hamısı siyasətlə bağlıdır, sosial siyasətlə beynəlxalq münasibətlərlə. Mən bugünkü tədbirdən böyük əhval-ruhiyyə ilə aidlaşdırır inşallah. Və onu deyim ki, Qafar məni tut başa düşsün. Ara-ara, valla o qısqanclıq deyilən bir his var. Qafar müəllimin adı çəkiləndə bir xeyli bizim adamların içərisində bir mübadilə qısqanclığı yaranmışdır. Və
Kısa bir müddetten sonra kıskançlık bu dengi ortadan götürüldü. Ve kabul edildiler ki Emel Gafar Müellim teşhise yalancı adam değil, hem de teşkilatçı adamdır. O teşkilatçılığın ve yalancılığın tandemi o bugünkü uğra getirilmiş kaldı. Ben daha büyük uğurlar diliyorum Anar Müellim. Hemşe sizin de yanınızda yalancılık birliklerinin de yanında. Sağ olun. Çok sağ olun. Hüseyin Erdoğan, İbrahim Güliyev. Hamınıza salam bayram. Elbette ki bugünkü bu tedbir köpekten geçer bizim bölgemde bir gün yok. Respublikanızın masyasına yazdığından kalabalık kararsız. Aynı zamanda yasalar bildiğini bizim bölgeye gösterdiği ilgilerin var cümlesi. Elbette Lenkaran bölgesi Azerbaycan'ın ayrılmaz ve tercih hissesi olmakla beraber ve köpükte hem dini hem medeniyet başlığı olduğu için köpükte Azerbaycan kardeşliğinin hem inşasında, ölçülenmesinde ve Azerbaycan'ın herhalde köpükten bir olmasında Azerbaycan'ın bütün bölgesini ve beraber canlı bölgesinin su yeri ve bu bakımdan da bizim yasaların da meclis yeri ve meyve var. Etraf eder ki edebiyat mesele insanı formalaştırır, cemiyeti formalaştırır. Her birimizin formalaşmalarımızda yazarlarımızın yazdığı eserler, şiirler, mesele bizi insanın keyfiyetlerini özünü taşılamada zaten. Ve bu bakımdan da Cənub bölgesinin burada sadalanan yazarların hakikaten o klasik mesela faaliyetleri biz nelerden keçirsek yarandığı andan bugüne kadar burada merhum Şəkər Aslanı, Mufat Salıcı, Gözeler ve bugün de müasir edebiyatımızda iştirak eden kendilerimizle ve bu iştirak etmekle beraber güzel ve deyim yaratılıklarla meşhur olsun. Bugün ben Astara'da uzun müddet ziraatçımız başladı sıfırımızın müddetten hemşe bizim temaslarımız yazarlarla ve gölgenin yazarlarıyla söz jurnalının biz şimdi merasimlerle ve aynı zamanda merhum bir arkadaşın çalıştığının Müleyh Merasim'in ilgisi bir de yazarların Müleyh Merasim. Ve istedadlı şairlerden biri de Pastara'da Seyran Şiriyev'in burada da seçilmedi merhum. Çok güzel istedadlı şairiydi ve aynı zamanda Pastara'da Ziyazlar bulundu, sevdi olmuştu. Ve konkret olarak onun güzel hem şiirleri hem de diğer belli tercümeler. Belli tercümeleri de. Onun göre de veya bu günde Agilerlerin ve benim sevimlim benim burada oturup hürmetli Siyavuş Mellim Süleymanlı yani ders deyip vaktiyle o günde oturduğum köprüde ben büyük maravla onun yazılığı eserleri yazıları okuyacağım ve bizim hürmetli şairimiz burada Ağamir'in yazdığı eserleri hem de büyük maravla okuyorum. Gerçi ben yok o sünde de okuzularımız bugün böyle bir sabah. Bugün var bilmedim burada özel kendisi. Ben dedim ki Azerbaycan'da mes tabi yaratılığının saflığının korunmasında keşiğinde duran şahsiyetler biridir. Benim dedim ben benim dedim çok teşekkür ederim burada. Çok güzel inanılma fikri burada. İştirak eden şahsiyetlere de Koşu kaldı, Gafar Mədim faaliyyətindən bəhsəşir. Gafar Mədim burada nafiqlər qeyd elədi. Gafar Mədimin faaliyyəti təşkilatı kimi. Məhz koordinator kimi digər ayınlarda yazarların faaliyyətini əlaqələndirməklə qalabı eyni zamanda istifadə verməyə bacarıqdır. Qısa müddət təhsilində də eyni qədər qazanın uğurlar və mən
Qafar müəllim başda olmaqla bütün bölgənin yazarlarını bu yübrəy münasibətini öyrətdən təbrik edirəm. Hamınızın möhkəmdən sağlıq, uzun ömür xoşbəxtlik. Demoli sizin indi qarşınızda duran böyük əzəmətli vəzifələr bu. 44 gün müharibədən sonra biz artıq Qarabağ torpağının tam nəzarət gəldiyimiz bizə görür. Və eyni zamanda bütün dünyada xalqımızın hansı qüdrətlər, hansı günələr, hansı siyasi yetkinliyə, sımay təfəkkürə malik olmasını biz nümayiş etmirik. Ona görə də mövzular çoxdur. Düşünürəm ki, bizim yazarlar da ayrı qədərində öz fəaliyyətlərini davam etdirəcək. Xüsusilə Ali Başkomandanın fəaliyyəti, mən gəlirəm ki, mən döyüş qurulusu keçirirəm ki, həqiqətən Azərbaycanın belə bir rəhbəri var, belə bir siyasi baxımdan yetkin olan insan var, liderlər içərisində lider olan bir prezidentimiz var. Mən bir daha hamınızı təbrik edirəm, hamınızı gələcək fəaliyyətinizdə yeni-yeni yaradılıq olunan. Sağ olun. Gözəl şair. Ağa Cəfər mən uzaq deyə deyəmişsiniz. Gözəl şair, biz Ağa Cəfər əsək. Çox sağ olun. Mən əlbəttə burada danışanların hər birinə mən minnətdarlığımı bildirirəm ki, yəni kifayət qədər mənim də deyə biləcəklərimi burada ifadə elədilər. Mən əlbəttə əsas mənim fəaliyyətim Lənkəranda olmasa da, hər halda o bölgə ilə mənim çox sıx bağlılığım və əlaqələrim var idi. Və mən etiraf edeyim ki, 17 yaşım olanda məni ilk dəfə Leninçi qəzetində mərhum Şəkər Aslan çap elədi. Şəkər Aslan hətta mənim haqqımda bir uğurlu yol yazdı və mənə dedi ki, sən orta məktəbdə oxuyursan, ya ali məktəbdə, dedim, elə yenicə qəbul olunmuşam. Sonra gətirdi şeirlərimə baxdı və dedi ki, bunlar hamısı yetkin şeirlərdir. Və haqqımda belə bir başlıq altında bir qulaq çağlayacaq adlı deməli bir uğurlu yol yazdı və o Leninçi qəzetində çap elədi. O zaman 60-cı 70-ci illərin əvvəlləri idi. Leninçi qəzeti bölgənin qəzeti idi. Yəni zonanın qəzeti idi. Başqa rayonlarda zaten o vaxtlar o çox tarzda qəzetdə çap olunmurdu. Amma sonra Lerikdə və digər rayonlarda da qəzetlər çap olunmağa başladı. Ona görə mən mərhum Şəkər Aslanın xidmətlərini yüksək dəyərləndirirəm və eyni zamanda o vaxtlar rayonda şöbə müdiri işləyirdi bizim Yaşar müəllim, Yaşar Rızayev, eyni zamanda Hüseyin Ağa Qəniyev, Sembalan müəllim, Mirələmov. Sembalan müəllimin Leninçi qəzetində miniatürləri çap olunurdu. Yaşar müəllimin mənim yadımdadır, hekayələri çap olunurdu. Mən çoxlu belə siyasi çıxışlarının şahidi olmuşam, çünki cavan, yəni ədəbiyyatada marağı olan bir adam kimi mən tez-tez Hadi müəllimin orada çıxışlarını görürdüm. Əlbəttə mənim diqqətimi çəkirdi. Yəni mən bütün bunlara görə, mən yenə deyirəm, mən məclisə minnətdarlığımı bildirirəm. Bu tədbirin ərsəyə gəlməsi təbii ki, yəni bu şəkildə Lənkəranda o ədəbi mühitin formalaşması, yəni günü bugün o mühitin həddən ziyadə fəal olması birbaşa Anar müəllimin xidmətidir, onun demokratik fəaliyyətinin xidmətidir ki, yəni belə bir adamı, yəni çox şübhəsiz ki, o təqdim edənlər də yəqin çox belə bir böyük bir məsuliyyətlə təqdim edənlər Qafar müəllimi və o da özünü həqiqətən doğrultdu. Mən deyərdim ki, Qafar müəllim əgər bütün o bölgələri götürəndə 30 ilin ən uğurlu kadrıdır o bölgə sədrləri arasında. Təbii ki, onun o Yazıçılar Birliyinin Lənkəran boyda bir təşkilatını dirçəltməyi və ona qol qanad verməyi, o yazarlarının ədəbi əsərlərinin orada burada çap elətdirməyi və çox belə böyük canfəşanlıqla özünü o da közə atmağı təqdirə layiq bir hadisədir. Mən hər birinizə minnətdarlığımı bildirirəm. Allah sizə can sağlığı versin və bu 45 illik həqiqətən mənim üçün də bir bayramdır. Eşq olsun. Çox sağ olun. Ürək sözləri, çox adam deyə bilər, hamısının ürək sözlərini tutar. Təbii ki, bu zaten sağlayar, ikinci məsələdir, belə deyil, heç kimi yormamaq üçün, heç kimi məsələdir.
solda kafalarını söz verip özü tedbiri yediler. Aziz dostlar, hakikaten Azerbaycan halkının bu günleri sevinçliyle bu günlerde bu tedbirimiz sevinçliyle bayağı bir zamanda ki burada oturanlar talih devleti söz alırlar. O çok büyük şerefler. Tekniler 4-3 yıl bundan kadar 2020 ile kadar olan dönümü her birimiz hatırlıyoruz. Ne kadar azap çektiğimizi, ne kadar gelmişti içinde olduğumuzu denginhanımız çok güzel bilir. Yani bize bu sevinciyi, bu hoşbaktiği, bu saadeti bahşeden bizim devletimiz, rehberimiz, Ali Başkomandanımız, Prezidentimiz, Möhterem İlham Əliyev, müzəffər ordumuz, əsgər və zabitlərimiz və əlbəttə ki, həyatlarını o yol üçün, o xoşbəxtlik üçün qurban verən şəhidlərimiz, öz can sağlıqlarını itirmiş qazilərimiz. Mən sizin hamınızdan xahiş edirəm ki, şəhidlərimizin ruhunu, həyatlarını, sağlamlıqlarını qurban etmiş qazilərimizin, Ali Başkomandanımızın şərəfinə, müzəffər ordumuzun şərəfinə üst dərəcə almışam. Əlbəttə ki, Yazılar Birliyinin uğuru, ümumiyyətlə təşkilatın uğuru bu rəhbərindən çox asılıdır. Yəni bunu deməklə bilmirəm ki, bunu deməklə mən onu bir kəşf edəmirəm. Azərbaycan Yazılar Birliyinin də bu illərdə qazandığı uğur təbii ki, bir mənalı şəkildə bizim sevimli hamımızın əzizi sərdimiz Anar müəllimə ölümdədir. Və bu gün Anar müəllimin ətrafında olan Azərbaycan Yazılar Birliyinin katiblərinin görünən dövlərini gərgin əməyinin nəticəsidir. Bu gün bu gözəl məhəbbətdə, söz məhəbbətində sevincimizi şərik olan sizlərin hər biriniz təşəkkürünü görürüz. Var olun ki, sevincimizə şərik olduğunuz, var olun ki, təbii ki, iştirak etdiyiniz. Təbii ki, hamı burada danışa bilməz. Mən bilirəm ki, çıxış edənlərin hər birinin ürək sözü, hər birinin ürək sözü, hər birinin ürək sözü haqqında istədiyiniz yerə danışa bilərsiniz. Amma ümumiyyətlə, mən elə bilirəm ki, danışırlar, dəs edir, elə fikirlər burada demək olar ki, birləşdi. Bir daha mən sizin hər bizə təşəkkür edirəm. Sözünün sonunda öz dəyərli vaxtını ayırıb, məclisimizə şərəf qatan bizim əzizimiz, hörmətli Anar müəllimə Azərbaycan Yazılar Birliyinin Lənkəran bölməsi adına xırda hədiyyə, amma məzmunu mənası çox böyük bizim müqəddəs Quranımızı təqdim etmək istəyirəm. Beləcə 45 illik yubiley mərasiminin rəsmi hissəsi başa çatdı. Bu hissəni Yazılar Birliyinin katibi İlqar Fəhmi aparırdı. Bu hissə 45 ilin hesabat xarakterini daşısa da, vaxt məhdudluğu ucbatından hesabat məruzələrində bir sıra görkəmli şair və yazıçılarımızın uğurları barədə məlumat vermək unuduldu. Cənub bölgəsindən olan bir sıra digər məşhur yazıçıların, o cümlədən xalq şairi Sabir Rüstəm Xanlının iştirakı da mümkün olmadı. Lakin əsas heç də bu deyildi. Əsas o oldu ki, 15 bölmə arasında ilk dəfə Lənkəran bölməsi özünün yaradılmasının 45 illik yubileyini böyük təntənə ilə Yazıçılar Birliyinin baş ofisində həyata keçirə bildi. Azərbaycan ədəbiyyatının aparıcı simaları ilə birlikdə xatirə fotoşəkilləri çəkdirmək də çox xoş idi. Azərbaycan Yazıçılar Birliyinin baş ofisinin qarşısında toplanmaq və bu möhtəşəm hadisəyə əlavə rənglər qatmaq tədbirimizi daha da gözəlləşdirirdi. Bu mənada oktyabrın 6-sının tarixini ədəbiyyatımızın Lənkəran bayramı kimi qeyd edə bilərdik. We'll be right back.
danışmaq, ürək sözlərini bildirmək üçün hamı hazır idi. Hamı öz ürək sözlərini ifadə edə bilsin deyə tədbirimizin bədii hissəsini Bakının Min Bir Gecə restoranında davam etdirməyə qərar aldıq. Mərasiminin bədii hissəsində vaxt məhdudluğu yox idi. Meşikdə gözəl payız havası, dənizdən əsən gözəl meh və eynən cənub mətbəxinin neymətlərini təşrar edən müxtəlif tamlar bədii hissəni daha da gözəlləşdirirdi. Ən gözəli isə bu süfrədə, bu məclisdə iştirak edən insanlar idi, yazarlar idi. Cənublu yazarlar burada öz ürək sözlərini bildirdilər, rəqs etdilər, şeirlər söylədilər, şənləndilər, foto şəkillər çəkdirdilər. Thank you.
Yazarlar yubiley münasibətiylə öz ürək sözlərini, bir-birlərinə arzularını həvəslə bildirdilər. Bu məclisdə uğurlu bölmə sədri olduğu üçün hamının təşəkkür etdiyi bir ad daha çox çəkilirdi. Qafar Cəfərlinin adı. Qafar müəllimin zəhməti danılmaz idi. Zərban televiziyası öz ənənəsinə sadiq qalaraq yenə də şair və yazıçıların yanında idi. Televiziyanın quruluşçu operatoru Qurban Zülfünün zəhməti xüsusi qeyd edilməlidir. Azərbaycan Yazıçılar Birliyinin Lənkəran bölməsinin yaradılmasının 45 illik yubiley tədbirləri sonrakı günlərdə qəzet və sayt səhifələrində uğurla davam etdirildi.